Əbrahim Behaq Verdiyev 1870-ci ildə Şuşa şəhərində anadan olmuşdur. O, ədəbi fəaliyyətə Şuşa Real Məktəbdə oxuduğu zaman başlamış Mirzə Fətəli Axundzadənin təsiri ilə Hacı Dəştəmir adlı kiçik bir piyes yazmışdı. Peterburqda təhsil alarkən onun bədii yaradıcılığa meyil və həvəsi daha da çoxalır. Haqverdiyev burada olarkən Yersən qazətini, Görərsən ləzzətini, piyesini və Dağlan kifak faciəsini yazmışdır. O, sonralar Bəxtsiz Cavan, Pəri Cadu və Ağa Məhməd Şah Qacar faciələrini yazmaqla milli dramaturgiyamızı ideya və poetik sənətkarlıq baxımından daha da zənginləşdirmişdir. Haqverdiyev 1933-cü ildə Bakıda vəfat etmiş, Fəxri Xiyabanda dəfn olunmuşdur. Əbrahim bəy Haqverdiyevin ən maraqlı əsərlərindən biri Bomba hekayəsidir. Əbrahim bəy Haqverdiyev Bomba hekayəsi. Qardavoy Kərbəlayızal 25 ildən artıq idi polis idarəsində xidmət edirdi. Onun arvadı hərdən bir deyərdi. A kişi, sənə saqqalına nə şaşqa yaraşır, nə də şapqa. Gəlsə bu qaradavoyluqdan əl çək. Bir balaca alış-verişə yapış, bir baqqal dükkanı aç. Kərbəlayızal cavab verərdi. Arvad, sən hökumətin ləzzətini anlamırsan. Əgər səni qaradavoy eyləyələr, 1000 il qulluqdan çıxmazsan. Bir də mən 25 ildən artıqdır ki, polis qulluğundayım. 1-2 ildən sonra pensiyam çıxacaq. Ondan sonra rahat əyləşib pensiyanı yiyərik. Belə danışıqdan sonra arvad həmişə sakit olardı. Nə deyirəm kişi, özün bil. Bu dəfə Kərbəlayızalın ovqatı təlx idi. Dəftərxanada pristav çağırıb demişdi. Kərbəlayızal, səndən narazıyam. Sən köhnə, dünya görmüş qaradavoysan. Bununla belə, dünən Rusiyadan gəlmiş qaradavoy, görürsən, bomba tapır, tüfəng tapır, patron tapır. Həm ağasının üzünü ağıləyir, həm özünün. Amma sən indiyə dək bir sınıq balta da tapmayıbsan. Görünür, sən ya rüşvət alırsan, yayınca qocalıb zay olubsan. Əgər belə getsə, bizim bir yerdə qulluq etməyimiz tutmayacaq. Bu sözləri bir ox olub Kərbəlayızalın bu tərəfindən deyib, o biri tərəfindən çıxdı. Axşam bir kev gəldi evə. Arvad soruşdu. Nə var? Dedi, heç, biraz başım ağrıyır. Arvad adgüşt pişirmişdi. Gətirib qoydu kişinin qabağına. Bir-iki tikə alıb, iştaham yoxdur deyib yatmaq istədi. Nə qədər etdisə, gözünə yuxu gəlmədi. Axır durub, bir stəkan çay içib getdi qaravula. Kərbəlayızal qanlı küçə ilə zavallı küçənin küncündə durub pristavın sözlərini fikir edirdi. Gecə yarısından bir xeyli keçmiş Kərbəlayızal gördü ki, usta Feyzullah Nalbəndin qapısında bir kişi dayandı. Yedəyində də bir at, atın üstündə bir cüt çuval və çuvalın içində bir növ girdə şeylər. At sahibi ilə ev sahibi çuvalları atın üstündən ehmallıca alıb apardılar və sonra atı içəri çəkib qapını bağladılar. Kərbəlayızal bu keyfiyyəti görüb öz-özünə dedi. Daha baxtımın ulusu parıldadı. Gecənin bu vaxtında gələn girdə şey xatalı şey olar. O saat fit çaldı. Yaxındakı qaradavoy Patap gəldi. Vot Patap, bomba, Rabatay. Qıdi, Don Feyzullah, bomba, Pirneson. Patap İvana xəbər elədi. İvan Oqladoçniyə, Oqladoçniyə pristava, pristav Qalabəyinə, Qalabəyi jandarmalar rəisinə. Yarım saatdan sonra usta Feyzullahın evini qazaq, soldat, qaradavoy bürdü. Qapını döydülər. Usta Feyzullah çıxdı, xəbər aldı. Kimsən? Dedilər, aç qapını. Qapını açan tək binəvanın dili tutuldu. Bir təhər soruşdu ki, bəs niyə buyurubsunuz? Dedilər, danışma, gərək sənin evin axtarılsın. Gecə yarısı Feyzullahın arvadını, uşaqlarını ürək qopma azarına salıb evin altının üstünə çevirdilər. Heç zat taba bilmədilər. Axırda otaqların birinə girib, gördülər küncdə iki çuval qoyulub. Kərbəlayızal çuvalları görən tək qışqırdı. Barin, vot, vot, bomba. Cəmaat çuvalları əhatə etdi. Amma yaxın getməyə heç kəs cürət etmirdi. Deyirdilər, indi açılar, hamını qırar. Yazıq Feyzullanı da qolları bağlı bir kənarda saxlamışdılar. Feyzullu evində bir şey tapılmadığını görüb cürətləndi və birdən səsləndi. Ayaqalar, o çuvalları nəyindən qorxursunuz? İzin verin, qollarımı açsınlar. O çuvalların içindəkini bir-bir çıxarıb sizə göstərin. Feyzullanın qolunu açdılar. Gəlib çuvalın ağzını açıb içindən 5 dənə qarpız çıxartdı.
O biri çuvaldan da qarpızdan başqa bir şey yox idi. Səhər Kərbəlayı Zalı qulluqdan xaric etdilər.